Hər zaman əlamətdar günləri təntənəli şəkildə qeyd edən Abşeron fəz regional təhsil idarəsinin tabelində fəaliyyət göstərən Sumqayıt şəhər 5 nömrəli Körpələri uşaq bağçası bu dəfə də ənənəsinə sadiq qalıb. Bağcada 8 mart Beynəlxalq Qadınlar Günü və Novruz bayramı münasibəti ilə möhtəşəm bir tədbir təşkil olunub. Tədbirin əsas məqsədi məktəbə qədər bağça uşaqlarında qadınlarımıza sevgi aşılamaq və Novruz adət-ənənələri ilə tanış etmək olub. Körpə fidanların bir-birindən maraqlı səhnəcikləri izləyiciləri də şövq q yaradır. Könül Yadigarova na rəhbər olduğu bağçanın uşaqlarının rəngarəng çıxışları bir daha onu göstərir ki, gələcəyimiz olan uşaqlar üçün burada hər bir şərait yaradılır. Onların təlim-tərbiyələrinə xüsusi diqqət yetirilir. Hər iki bayram uşaqların səbirsizliklə gözlədiyi bayramlardandır. Novruz bayramında icra olunan maraqlı adətlər uşaqların sevincinə sevinc qatır. Milli adət-ənənələr əsasında təşkil olunan bayramda balacalar həm rəqs edib, həm də müxtəlif səhnəciklər göstəriblər. Uşaqların bu cür çıxış rbi daha sübut edir ki, 5 nömrəli bağçanın müdiri Könül Yadigarova və onun rəhbərlik etdiyi pedaqoji kollektiv uşaqlar üçün əllərindən gələni əsirgəmir və onların müsbət yönümlü inkişafları üçün mühüm addımlar atır. Kosa və keçəlib Bahar qızını canlandıran balacalar isə tədbirə əsl bayram ab havası qatıblar. Bu bayramda uşaqlar şənlənməclə yanaşıb, Novruz adətləri ilə yaxından tanış olublar. Eyni zamanda onlar Novruzda ən sevdikləri bayram adətlərini, papaq atmağı, tonqaldan tullanmağı da unutmuyublar. Novruz bir bayram kimi baharın gəlməsi münasibəti ilə geniş miqyasda qeyd olunur və sevinçli bir halab, qışın qurtarmasına və baharın gəlişinə həsr olunur. Novruz bayramını qeyd etmək təzəyilib, baharın İt gününü qarşılamaq deməkdir. Təqvimdə baharın it günü isə günəşin bir illik fırlanması ilə əsaslanır. Təbiətin, həyatın oyanması Novruzdan başlanır. Azərbaycan xalqı bunu çox təntənəli və həm də yeni ilin Yeni günün Novruzun gəlişinə ən azı 4 həftə əvvəldən qeyd etməyə başlayır. Belə ki, hər həftənin ikinci günləri Su çərşənbəsi, Od çərşənbəsi, Yel çərşənbəsi və Torpaq çərşənbəsi qeyd edilir. Şəmsidan Fikrətli Elbrus İsmayilov bu gün informasiya proqramı üçün